Ölkənin ən varlı məmurlarından hesab olunan Babarzayevin ailə üzvlərinə və qohumlarına məxsus şirkətlər Azərenerji Səhmdar Cəmiyyətinin elan etdiyi tenderlər vasitəsilə dövlət vəsaitlərini talamaqla məşğuldur. 2015-2018-ci illərdə Azərişıq Səhmdar Cəmiyyətinin sədri olduğu müddətdə adı müxtəlif qalmaqallarda hallanan Babarzayev 2018-ci ilin sentyabr ayında Azərenerji Səhmdar Cəmiyyətinə sədr təyin edildi. Bu 6 il ərzində onun ailə üzvlərinə və qohumlarına məxsus şirkətlər Azərenerji Səhmdar Cəmiyyətinin elan etdiyi 10 milyonlarla manat dəyərində olan tenderlərin qalibi olub. Məsələn, bir neçə gün əvvəl Azərenerji Açıq Səhmdar Cəmiyyətinin elan etdiyi açıq tender müsabiqəsinin qalibi məlum olub. Belə ki, Səhmdar Cəmiyyət tərəfindən müxtəlif növ elektrik mallarının satın alınması məqsədi ilə keçirilən tender müsabiqəsinin qalibi olan Elektro Servis şirkətinə 897.476 manat pul ödəniləcək. Elektro Servis şirkətinin qanunlu təmsilçisi Xəzər rayonunda qeydiyyatda olan Tural Əlioğlu Babayevdir. Məsələ bundadır ki, 897.000 manatlıq tenderin qalibi olan Tural Babayev hazırda Baba Rızayevə məxsus olan Santral Elektrik LTD MMC-də işləyir. Eyni zamanda 2000 manat nizamnamə kapitalına sahib olan Elektro Servis şirkəti 2018-ci ildə qeydiyyatda alınan zaman şirkətin hüquqi ünvanı Nərmanov rayonu Ziya Bünyadov ev 2071-ci məhəllə göstərilib. Maraqlısı budur ki, Azərenerji Səhmdar Cəmiyyətinin sədri Baba Rızayevə və onun ailə üzvlərinə məxsus şirkətlərin əksəriyyəti məhz bu ünvanda yerləşir. Məsələn, 1 mart 2016-cı il tarixində dövlət qeydiyyatına alınan və hüquqi ünvanı Ziya Bünyadov, ev 2071-ci məhəllə göstərilən Zirə Agropark MMC-nin qanunu təmsilçisi Baba Rızayevin kürəkəni Fərid Fərhadzadədir. Fərid Fərhadzadə Fövqəladə Hallar Nazirliyi yanında kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin rəisi olan general-mayor Rüfət Fərhadovun oğludur. Baba Rızayevin kürəkəni mətbuatda Göknur Bakı LTD MMC-nin müdiri kimi təqdim olunur. Bu şirkətin qanunu təmsilçisi isə Baba Rızayevin qardaşı Rahib Rızayevdir. Elektro Servis şirkəti dövlət qeydiyyatına alınan zaman şirkətin qanunu təmsilçisi isə Məmmədov Fuad Alxaçoğlu olub. Bundan başqa, Zirə Agropark MMC-nin qeydiyyatda olduğu hüquqi ünvanda Ziya Bünyadov ev 2071-ci məhəllədə GBC Qapalı Səhmdar Cəmiyyəsi adlı şirkətdə yerləşir. Bu şirkətə məxsus obyektlər də Zirədəki zeytun zavodu ilə eyni ərazidədir. Həmçinin GBC adı ilə başlayan başqa bir şirkətə GBC Construction Electromechanical System məhdud məsuliyyətli cəmiyyət Baba Rızayevin digər qardaşı Emin Rızayevə məxsusdur. Ölkənin aparıcı şirkətlərindən biri olan Santral Elektrik LTD MMC-nin yerləşdiyi hüquqünvanda Ziya Bünyadov ev 2071-ci məhəllə göstərilib. Bu şirkətin qanunu təmsilçisi isə Baba Rızayevin qaynı Həsənov İlham Ağa Məsimoğludur. Ən diqqət çəkən məqamlardan biri odur ki, Elektro Servis şirkəti barəsində açıq internet resurslarında heç bir məlumat yoxdur. Şirkətin nə rəsmi saytı, nə də sosial şəbəkə hesabları var. Onu da xatırladaq ki, 2018-ci ilin oktyabr ayında dövlət qeydiyyatına alınan şirkət cəmi 8-9 ay sonra Azərişıq Açıq Səhmdar Cəmiyyətinin keçirdiyi 787.000 manatlıq tenderin qalibi olub. Elektro Servis şirkəti təkcə 2022-ci ildə 8, 2023-cü ildə isə 9 tender müsabiqəsinin qalibi olub. Bu da 10 milyonlarla vəsait deməkdir. Şirkətin qalib olduğu 9 tender müsabiqəsinin 6-sı Azərenerji və Azərişıq tərəfindən həyata keçirilib. Göründüyü kimi, ailə üzvlərinin və qohumlarının adlarına müxtəlif şirkətlər açan Baba Rızayev məhz həmin şirkətləri rəhbərlik etdiyi Azərenerji Səhmdar Cəmiyyətinin elan etdiyi milyonluq tenderlərin qalibidir. Yəni, pulu bir cibindən çıxarıb, o biri cibinə qoyur.